Yeri gəlmişkən, e, səhhətimlə bağlı müraciət etdiyim səhiyyə müəssəslərində və cəmiyyətdə rastlaşdığım çox mühim bir məqamı sizin üçün paylaşacağam. E, demək, e, Azərbaycanda icbari tibbi sığorta mövcuddur və Azərbaycanda icbari tibbi sığorta necə işləyir? Şəxsən olaraq 1 e, ay ərzində müşahidə etdiyim məqamlar var. Kim öz haqqını tələb edə bilirsə, kim öz haqqını istəyə bilirsə, icbari tibbi sığortadan yararlana bilər. Rəcəb bə, xoş gördük. Hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm. Minnətdaram hər birinizə. Azərbaycanda icbari sığortanın işləmə mexanizmi. Azərbaycanda hələ də vətəndaşlar elə bilirlər ki, hardasa işləməsələr, hardasa fəaliyyət iş yerləri olmasa rəsmi yerləri icbari sığortadan yararlana bilməzlər. Bu yanlış məntiqdir və məqsədli şəkildə bu yanlış informasianın cəmiyyətdə belə bir, geniş yayılmamasının qarşısını almağa çalışılır. Mən ə, xəstəxanada olduğum zaman da bəzi şəxslər var idi, hətta əməliyyat olunmuşdular, o şəxslər belə ə, bilmirdilər ki, doğrudan da icbari sığorta və pulsuz səhiyyə xidmətlərindən istifadə edə bilərlər. Əməliyyat olunmuşdular və düşünürdülər ki, kimlərəsə ödəniş etsinlər, kimlərəsə pul ödəsinlər. Belə məqamlar var idi, təəssüf ki. Buradan efirdən də demək istəyirəm, açıq olaraq, net olaraq demək istəyirəm. Azərbaycan Respublikasının vətəndaşlığını sübut edən sənədiniz varsa, icbari tibbi sığortaya daxil olan bütün səhiyyə müəssisələrində bir qəpiyəsiz, pulsuz olaraq səhiyyə xidmətlərindən istifadə edə bilərsiniz. İşləməyinizdən və işləməməyinizdən aslı olmayaraq siz Azərbaycan Respublikasının vətəndaşısınızsa, icbari tibbi sığortanın Bu paketə daxil olan əməliyyatlardan, cərrahi əməliyyatlardan, o pakətə daxil olan müalicələrdən bir qəpiq ödəmədən istifadə edə bilərsiniz. Bu informasiyanı geniş auditoriyaya, geniş cəmiyyətə təbliğ etmək istəmlər. Çünki bu onların işinə yaramır. Çünki bu gün də səhiyyə müəssəslərinə icbari tibbi sığorta paketi ilə səhiyyə müəssisəsinə müraciət etmiş vətəndaşlardan belə pul tələb olunur. Bəli, bu faktlar var. Bu faktlarla mən rastlaşmışam. Bu faktlar reallıqdır. Cərrahi əməliyyatlar üçün xəstələrdən pul tələb edirlər və bunu da normal qarşılayıram. İllərin vərdişi, illərin saxtakarlığı və korrupsiya iliinə qədər işləyibsə səhiyyəmizin, onu da normal qarşılayıram. Amma burdan məni izləyən və izləməyən dostlarımızı efirimizi bəyərin ki, izləməyən dostlarımız da bilsin. Burdan bir də şəxsə rastlaşdığım bir situasiya olaraq deyirəm ki, Azərbaycan Respublikasının vətəndaşı olmağınız kifayət edir ki, Azərbaycanda icbari tibbi səğörtanın imkanlarından pulsuz istifadə edəsiniz. Mən xəstəxanada palata yoldaşlarım, dostlarım, ora müraciət edən insanların arasında gördüm ki, çoxları bu informasiyadan məlumatlıdır.